Kardeş ben deyir ki, o Qamət kardeşin o dərsindən sonra mən görsün, nəyə tərk etmişəm. Ancaq gözüm qalıb göydə. Qamət kardeşin bir də soruşur. Görsünləri? Tərk etmişəm deyir. Hə, tərk edibsə yaxşıdır. Başqa şey saxlasın da, başın qaçsın başqa şeyə. Öyrəşib təbii ki, göyərçin saxlamağı. Quşbazlıq olmaz. Əgər saxlasa belə, məsələn, tələdə və s. heç də olmaz. Amma quşbazlıq eləyir, quş görən, quşbazlar çox vaxt çıxırlar, ora buraxır. Gedirlər, onun buna həyətinə girirlər, zat. Hə, ona görə, hə, ona görə çamahtın qadını görə bilər və s. olmaz. Amma göyərçini uçurmamaq şərti ilə saxlasa, məsələn, tutaq ki, qəfəsdə, saxlasın, başın qaçsın bir şeylə. Və çox vaxtda quşbazlar bikar olurlar ona görə. Bikarçılıqdandır. Hə, başqa şeylə əvəz eləsin, başı qarışsın, örüşsün.